Həzrəti İbrahim əleyhissalam dedi ki, bugün qonağım yoxdur, gedim bir qonaq tapım, oturum oyla çörək yiyim. Getdi küçədə baxdı, gördü ki, bir dənə hambaldır, yük daşıyıb yorulub, oturub nahar eləməyə. Naharı da nə? Quru çörəkləri əli ilə qırır, suyun içine atır, sındıra da bilmir. Suyun içine atır, yaş eləyib yesin. Həzrət İbrahim gördü elə bu qonaq aparmağa layiq adamdır. Dedi ki, gəl səni evimə nahara dəvət edirəm. Bir ax sən kimsən? Bu oturmuşam, çörəyimi yiyirəm, əl çək çıx get. Həzrət İbrahimə deyir, yox, mən istəyirəm mənə qonaq olasan. Deyir, yaxşı, gedək. Kefsiz, həvəssiz durur, gəlir. İbrahim Xəlilullahdır, Allahın Peyğəmbəri, bunu evinə dəvət edib, oturublar çörək yeməyə. Çörək yeməyə başlayanda Həzrət İbrahim deyir, Bismillahirrahmanirrahim, çörəyi kəsir. Bu da götürür, bozbaş verir onlar da yemək görür. Yaxşı yemək pişirir Həzrət İbrahim, ət yeməyi. O da götürür, yeməyi başlayır yeməyə. Həzrət İbrahim deyir ki, Allahın adını çəkmədin. Deyir, Allah kimdir? Deyir, Allah da yeri göyü yaradan. Deyir, mən ona inanmamışım ki, onu tanımıram, onun adını çəkim. Niyə onun adını çəkməliyəm? İbrahim əleyhissalam deyir ki, mən də Allahı tanımayanla bir süfrədə oturmuram. Deyir ki, mən səndən xahiş eləməmişdim, mən evvə çağırasın. Oturub quru çörəyimi yiyirdim, gəldin, məcbur gətirdin, dedirsən, yemirsən, çıxım gedim. Durur, çıxır, gedir. Gedəndə Cəbrail əleyhissalam nazil olur, deyir, İbrahim, Allah sənə salam göndərir və deyir ki, mən bu bəndəmin 50 il rüzusunu verirdim. O məni tanımaya. Bir dəfə sənə tapşırdım, belə elədim. Deyir, dayanır, xəcalət çəkir Həzrət İbrahim. Qaçır, küçədə tutur onu, yalvarır, yaxarır ki, qayıt gəl bizə. Bu da baxır heyrətlə, deyir, bax, sən mənim canımdan nə istəyirsən? Oturub yemək yirdim, öz quru çörəyimi tapdın, gətirdin. Sonra qovdun, indi gəlmirsən, deyir, yaxşı, gəl. Yolda deyir ki, Allah deməyəcəm, ha, Bismillah zat. Bismillah zat deməyəcəm, elə mən yeməyimi əmin qaydada. Otururlar çörək yeməyə, yemək əsnasında deyir Həzrət İbrahimə ki, sən kimsən, bu nə hadisə idi? Deyir, mən eşitmiş olarsan, İbrahim Xəlilullah, Allahın dostuyam. Deyir, bəli, eşitmişəm. Deyirsən ki, getdin, Allah mələyini mənə göndərdi və dedi ki, o məni tanımasa da onu ruzsuz, neymətsiz qoymadım. Bir dəfə sənə tapşırdım, sən belə elədin. Deyir, biraz fikrə gedir, deyir, o Allah ki, dostunu düşmənin ayağına göndərir, dostunu onu tanımayanın ayağına göndərir, o Allaha gərək iman gətirəsən, o Allah iman gətirməyə layiqdir. Deyir,